Bax, suyumuz qaynayır. Bax, kobranı atırsan bunun içərisində, bax, belə dəşə. Bəh, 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 bəh. Bir dənə də bax, tuzanı... Belə. Kobranın soyutması da hazırdır. Bax, görürsünüz. Baldır, bal. Bunu yiyək şimdi. Bunu belə edirik, bunu belə götürdük. Soğuk çıxardan çıxardan. Bunu beləcə də qoyuruq bura. Onlar yiyirsən, qədər? Yox, mən bəs də, bir dənə yedim, bəs çox yedim. Onu bir dənə qoyuruq, söz deyirəm, iki dəqiqə. Deməli belə.